İndi isə ətrafla bu il üçün payızlıq əkinlərə görə müəyyən olunan subsidiyaların mərhələli şəkildə fermer kartlarına köçürülməsinə başlanılıb. Bugünədək 30.603 fermerin bank kartlarına ümumilikdə 10.565.000 manat subsidiya məbləği köçürülüb. Fermerlərin elektron kənd təsərrüfatı informasiya sistemində yaratdıqları şəxsi kabinetə göndərilən bildirişdə subsidiyanın hesablanması məbləğdən istifadəyə dair təlimatlar yer alıb. Qeyd edək ki, elektron sistemdə qeydiyyatdan keçmiş fermerlərin payızlıq əkin məlumatlarını yoxlanması prosesi başa çatmaq üzrədir. Yeni subsidiya mexanizminin tətbiqi ilə əlaqədar kənd təsərrüfatı məhsulları istehsalçılarına fermer kartının verilməsi prosesi davam edir. Artıq 179.209 ədəd kart hazırlanaraq fermerlərə paylanması üçün bölgələrə göndərilib. Bugünədək 60.000-dən çox fermer kart əldə edib. Kartların paylanması prosesinin ən qısa müddətdə başa çatdırılması nəzərdə tutulur. Xatırladaq ki, hazırda elektron kənd təsərrüfatı informasiya sistemində 472.000 fermer qeydiyyatdan keçərək özlərinə şəxsi kabinet yaradıblar. Son illərdə ölkə iqtisadiyyatında aqrar sektorun payı sürətlə artır. Dövlətin bu sahənin inkişafına dəstəyi real nəticələrini verir. Fermerlərin güzəşli qiymətlərlə texnika, gübrə, pestisidlərlə təmin olunmasına, üstəlik də onlara subsidiyaların ödənməsinə görə bu sahəyə maraq göstərənlərin sayı çoxalır, əkin sahələri genişləndirilir, məhsul istehsalı və ixracı artır. Bu, bütün rayonlara aiddir. Bu ildə kənd təsərrüfatında artım gözlənilir. Tovuz rayonunun iqtisadiyyatının 45,6%-ni kənd təsərrüfatı təşkil edir. Ötən il rayon üzrə 220.049.000 manat dəyərində 385.113 ton kənd təsərrüfatı məhsulları, o cümlədən 50.052 ton dənli bitkilər istehsal edilib. Buğda sahələri üzrə məhsuldarlıq 33 sentner olub. Rayonda meyvəçilik də inkişaf etdirilir. Ötən il 26 hektar sahədə yeni müasir meyvə bağları salınıb. Nəticədə bağların ümumi sayısı 1395 hektara çatdırılıb. Bar verən bağlardan 21.756 ton meyvə yığılıb. Bu il həm taxıl sahələrindən, həm də meyvə bağlarından ötən ilkindən çox məhsul gözlənilir. Bunun üçün aqrotexniki tədbirlər davam etdirilir. Oğuz rayonunda kənd təsərrüfatının ənənəvi sahələrindən olan tütünçülüyün, varamaçılığın və fındıqçılığın inkişaf etdirilməsi diqqət mərkəzində saxlanılır. Ötən iki mövsümdə rayonda 110 hektar sahədə tütün yetişdirilib, 216 ton quru tütün istehsal olunub. Tütün istehsalçılarının işini asanlaşdırmaq məqsədi ilə Bayan və Bucaq kəndlərində tikilən emal məntəqələrində 35 tütün qurutma kamerası quraşdırılaraq istifadəyə verilib. Bu il daha 10 kameranın istifadəyə verilməsi nəzərdə tutulur. Ötən il kümçülər 8 ton 892 kilogram yaş barama istehsal edirlər. 535 hektarda isə yeni fındıq bağları salınıb. Prezident İlham Əliyevin sərəncamına əsasən son 6 ildə Zaqatala rayonunda 80 subartizyan və artizyan quyusu qazılaraq əhalinin istifadəsinə verilib. Bu quyulardan 13-ü ötən il qazılıb. Hazırda rayon ərazisində 110 subartizyan və 90 artizyan quyusu var. Bu quyular vasitəsilə 1556 hektar əkin sahəsi suvarma suyu və həmin ərazilərdə yaşayan 10 minlərlə sakin içməli su ilə təmin olunur. Ötən il bu quyulardan 12,7 milyon kubmetr su çıxarılıb. Bu il daha 12 subartizyan və 6 artizyan quyusunun qazılması nəzərdə tutulur. Ölkə üzrə isə ötən il 300-dən çox subartizyan quyusu qazılmaqla təqribən 80.000 hektar torpağa su verilib. Bu il isə 400-dən çox subartizyan quyusunun qazılması nəzərdə tutulur. Günay Bünyadzadə, Könül Məmmədova, Xəbərlər. Ölkəmizdə il ərzində təxminən 5 milyon ədəd tumlu və çərdəkli meyvə tinq əkilir. Bunun da böyük hissəsi xaricdən gətirilir. 2022-ci ilədə bu ehtiyac yerli istehsal hesabını ödənəcək. Calağaltı istehsalı ilə bağlı əməkdaşımız Elnur Teymurovun hazırladığı süjeti təqdim edirik. Artıq ölkəmizdə də bitkilərin mikroklonal çoxaltma üsulu ilə artırılması üçün müasir laboratoriyalar fəaliyyət göstərir. Daha çox çərdəkli meyvə calağaltılarının çoxaldılması ilə məşğul olan Meyvəçiliyi və Çayçılıq Elmi Tədqiqat İnstitutunun biotexnologiya laboratoriyasında tumlu meyvə calağaltılarının da çoxaldılmasına başlanılıb. Hal-hazırda gördüyünüz kimi qızlar artıq çoxaltma mərhələsindədir, çoxaldılır bitkilərin. Deməli, bu bitkilər gedəcək iqlim otağında saxlanılacaq. 20 gündən sonra artıq bu vəziyyətdə olacaq və təkrar çoxaltılmaya gedəcəkdir. Bitki sayı kifayət qədər olduqdan sonra kökləndirmə mərhələsi başlayır. Bunun üçün ayrıca qida mühiti hazırlanır və bir müddət qaranlıq yerdə saxlanılır. İndi mən kökləndirmə mərhələsindəyəm. Bu hissələrini bir az fərqlidir, çəpəy formada kəsilir.
üst yarpaqlar qalır və aşağı yarpaqların biraz təmizliyi tək-tək əkilir. Çoxlanmada çopa formasında əkilir. Amma kökləndirmədə isə bunlar tək-tək əkilir. Bu prosesdə bitkidən asılı olaraq 4-5 həftə çəkir. Yəni 2-3 cm boyu, 2-3 cm kökü olan bitkilər başqa mühitə köçürülür. Qida mühitinə yerləşdirilən bitki daha sonra xüsusi temperatur və işıq ilə təmin olunan iqlim otağına yerləşdirilir. Burada bu bitkilər 21 gün ərzində saxlanılır və hazırda institut tərəfindən yerli üzüm sortlarının laborator şəraitdə çoxaldılması texnologiyasının da öyrənilməsinə başlanılıb. Şərəbçılıq üçün xammal rolunu oynayan yerli Şirvanşahı, Xindokni və həməşərə üzüm sortlarının çoxaldılması ənənəvi üsulla çətin olduğundan yeni texnoloji üsullarla artırılacaq. Kökləndirilərək əldə olunan bütün bitkilər torf və torpaq qarışıqlı qaba əkildikdən sonra uyğunlaşma otağına yerləşdirilir. Bu qar nəmdir, şaftalı və badam üçün calaq altıdır. Burada gördüyünüz deməli armuddur, OHF 87. Daha sonra maksima, deməli, gilas üçün calaq altıdır. Mədrəsə sortunun ilk bitkiləridir, in vitro bitkiləridir biz əldə etmişik. İnşallah vegetasiya dövründən yeni bir prosesdən başlayacaq. Bu üsulla yetişdirilən tinglərin əsas üstünlüyü daha məhsuldar və tez məhsula düşməsidir. Elnur Teymurov, Elçin Qurbanov, Rəşidə Zülfüqarova, Kazım Quliyev, Xəbərlər. Ölkə üzrə tərəvəz məhsullarının təminatında əsas payı olan bölgələrdən biri Balakəndi. Belə ki, rayon özü ilə yanaşı ətraf bölgənin yerli bazarlarını da tərəvəz məhsulları ilə tam təmin edir. Sözə gedən sahə Balakəndi əsasən hansı ərazidə inkişaf edib, hazırda vəziyyət necədir? Əməkdaşımız Nigar Davudova xəbər verir. Balakən rayonunda tərəvəzçilik üzrə ixtisaslaşmış kəndlərdən birisi də Qaysa kəndidir ki, bu kənddə hər il 70-80 hektar ərazidə tərəvəz bitkiləri əkilir və bundan ümumilikdə 750-800 tona yaxın məhsul götürülür. Burada yetişdirilən məhsulun üstün cəhətlərdən birisi də odur ki, məhsul yetişdirildiyi zaman heç bir kimyəvi preparatlardan istifadə olunmur və tamamən orqanik olaraq yetişdirilir. Qaysa kəndində yaşayan hər bir ailənin həyətində istixanalar görmək mümkündür. Sakinlərin əsas gəlir mənbəyi olan bu istixanalardan ildə 2 dəfə məhsul götürülür. 40 ilə yaxın da bu işlə məşğul olan Çunayevlər ailəsi qış aylarında becərdikləri işçilərdən yazda məhsul toplamağa başlayacaqlar. Martın 25-dən sonra biz məhsul götürəsik. Bu sortu biz ən yaxşı sortları almışıq. Pikalin sortudur. Bu sortdan biz çox razıyıq, məhsulu çox verir, pomidoru da maxeto sort əkirik, o da tez yetişir, həm də yaxşı, qırmızı yaxşı pomidor olur. Mayın axırlarında yetişəsidir. Keyfiyyətli, dadlı və ekoloji təmiz məhsul yetişdirmək xüsusi zəhmət tələb edir. Müxtəlif tərəvəzləri eyni vaxtda əkən təsərrüfatçılar daha tez xiyar stilinin əmələ gəldiyini deyir. Yanvarda əkirik, şum elirik, saman doluruq biz, saman da bunu xarab olmasın deyə, yəni bunu istəyi olsun deyə görə biz onu doluruq. Bir ay ərzində ştil yetişir, 3 qat kilonka olur bunun, yəni şaxta vurmasın görə. Məhsulda bir ştil 10 kilo harasa məhsul bizə verir. Yazın ilk günlərindən itibarən ölkənin demək olar ki, əksər bazarlarında satılan təzə xiyar bu rayonun məhsuludur. Təsərrüfatçıların yetişdirdiyi məhsulu elə qapıda calıb aparırlar. Mart ayının əvvəlində satışa çıxarılan xiyar ilk günlərdən topdan kiloqramı 2 manat 2 manat 50 qəpiyə təklif olunur. Xiyar yığılıb başa çatdıqdan sonra isə onun yerinə pomidor, lobya və digər məhsullar əkilir. Beləliklə də Qaysa kənd sakinlərinin il boyu nə torpağı, nə də süfrəsi boş qalmır. Nigar Davudova, Vüqar Mirzəyev, Səmaya Quliyeva, Xəbərlər.